Vətən müharibəsində itkin düşmüş daha bir hərbçimizin nəşi tapılıb. Pravda az xəbər verir ki, bu barədə şəhidin qardaşı məlumat verib. Göygöl rayonu Murovdağ qəsəbə sakini müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu 1999-cu il təvəllüdlü Verdiyev Eldəniz Rabil oğlunun Murovdağ istiqamətində nəşi tapılıb. Şəhid Göygöl rayonu şəhidlər xiyabanında dəfn olunacaq. Qeyd edək ki, Azərbaycan ordusunun əskəri Verdiyev Eldəniz Rabil oğlu 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi uğrunda gedən döyüşlərdə iştirak edib. O, sentyabrın 27-sində Murovdağ döyüşləri zamanı itkin düşüb. Allah rəhmət eləsin.